şəxsi mülkiyyətimizdir və bu ayrı ünvan gedir. Deməli, bura 4-lərdə bəli binadır. Bu 4-lərdə bəli binanın özünün ayrı ünvanı var. Heydər Əliyev prospektidir, 65-dir, amma bu ünvan gedir Heydər Əliyev prospektidir, 65A. Bu bina ilə mənim mülkiyyətim olan bu klinikanın arasında 1 metr məsafə var, aralı məsafə. O, həmin o koridor ki var, o əsrin 50-ci illərində tikilmiş binadır və bu bina əvvəllər hərbçilərin binası kimi fəaliyyət göstərirdi. Ona görə o hissələrdə ki, 1 metr aralı hissələr olubdur, o hissələrdə koridor olubdur, keçid yeri olubdur. Lakin Miri Həsənov və Əlik İsmayılov, deməli o keçid hissələri də öz ikinci mərtəbədə o öz deyimdə eyvanlarına qataraq o hissəni bağlayıblar və bugünkü gündə mənim bütün damın üstünə klinikanın daxilinə axan o yağış sularını mən heç bir təmir edə bilmirsiniz, yəni keçə bilmirəm, yaxınlaşaq baxaq mı o damın? Keçid yoxdur, o keçid demək olar ki tutulubdur. Baxın, burada ağlay vurulubdur, ağlay vurulandan sonra burada baxın, bu bizim pilakənimizdir. Təsəvvürləyin ki, mən bu pilakəni musiqi məktəbinin generatorun hasara çəkilmiş bu generatorun üstünə qoyub, biz buradan məcburi şəkildə buradan çıxırıq və siz indi baxa bilərsiniz ki, bu damın üstünü yəni nə cür zəbd eləyiblər. Keçidin tamamilə qarşısını alıblar. İki qonşu, Əlik İsmayılov, Miri Həsənov. Miri Həsənov Ağsaqqallar Şurasının sədridir, Nərimanov rayonu üzrə. Ona görə ona toxunulmazlıq alıbdır. Nərimanov rayon icra hakimiyyəti tərəfindən toxunulmazlıq alıbdır. Hər iki tərəfdə, binanın həm o tərəfində, həm bu tərəfində, deməli, özünə ikinci mərtəbədə böyük-böyük eyvanları artırıb, bizim yaşayış evimizin daxilinə həyat yoldaşım Nəcəf Vələkbərin adında olan evin də daxilində pəncərə olubdur. O vaxt əsrin əvvəllərində koridorlara, keçid yerlərinə işıq düşmək üçün pəncərələr qoyulurlar damın üstündə. Yəni bir mərtəbəli damın üstündə. O damın üstü ağlay vurularkən bağlandı. Ondan sonra bizim evimizə işıq tamamilə kəsildi. İşıq kəsiləndən sonra biz məcbur olduq orada yaşayışı yaşaya bilmədiyimiz üçün. Daimi gün ortalarda orada işıq yandırmalı olurduq biz. Hansı ki, halbuki bizim iki pəncərəmiz binanın, yəni ki, işıq düşən hissəsində keçid yerində idi. Yəni, normal işıq var idi. O işıq kəsiləndən sonra otaq qaranlıq olduğuna görə, tam işıqlandırma olmadığına görə biz bu yaxınlarda yoldaşım öz adından müraciət elədi ki, mən birini qoyub birini danışıram. Hı, çünki evi. Hər iki tərəfdən həm istər evimiz, həm istər mənim mülkiyyətim, klinika zəbd olunubdur. İki qonşu tərəfindən zəbd olunub istismara məruz qalmışıq. Aydındır. Şəfək xanım, haqqında danışdığımız, yəni bax, göstərim, tamaşaçılar görsün. Baxın, Miri Həsənovun, YAP Ağsaqqallar Şurasının sədrinin zəbd etdiyi, hansı ki Şəfək xanıma məxsusdur, yəni özü artırır, yəni özü zəbd edir. Yəni bu, əslində bu qanunsuzdur və Şəfək xanım da bununla bağlı məhkəməyə müraciət edir və bunlar Şəfək xanım öz damlarını çıxıb, yəni remont etmək üçün, təmir etmək üçün biləkəndən istifadə edirlər. Hətta onlara ora girişi də belə qadağa qoyublar. Bəli, yəni biləkəni qoyurlar və bu cürə təhqir olunuruq. Yəni o plakandan çıxmaq istəyəndə də biz təhqir olunuruq. Dəfələrlə polis idarələri ilə biz üzləşmişik. İdarədən məsul yəni vətəndaşlar gəlibdir, polis əməkdaşları gəlibdir. Hər bir tərəfdən istər o. Biz icra hakimiyyətinə müraciət eləmişik ki, biz klinikanı bu vəziyyətdə saxlaya bilmirik. Ona görə heç olmasa biz yaşayış sahəmizi qeyri-yaşayış sahəsində sənəd şəkilində hazırlayaq ki, biz klinikanı genişləndirək, o digər otaqlara keçirək. Bizə icra hakimiyyətindən rədd cavabı gəlibdir ki, siz oranı çoxdan istifadə elədiyinizə görə biz sizə
müraciətinizi qəbul eləmirik. Nəriman rayon icra hakimiyyəti bəli. Sərəncam vermirlər bizə. Mənim çox maraqlı bir sual vermək istəyirəm. Nəriman rayon icra hakimiyyəti vətəndaşların istəyini nəzərə almalıdır. Əgər mən sahibkaram, hal-hazırda bugünkü gündə mən fiziki şəxsəm, kiçik sahibkaram, əgər mənim yaşadığım evin bir hissəsi hal-hazırda yoldaşım tərəfindən mənə istifadəyə verilibsə və mən öz işlərimi artırmaq istəyirəmsə, mən vergi ödəyicisi olaraq daha böyük şirkət qurmaq istəyirəmsə, böyük MMC eləmə, hüquqi şəxs olmaq istəyirəm. Nəyə görə Nərimanov rayon icra hakimiyyəti mən birinci mərtəbədə ola-ola mənim hüquqlarımı, mənim yoldaşımın hüquqlarını əlindən alır? Nəyə görə? Mən nəyə görə bizim klinikanın fəaliyyəti çox zəif gedir. Amma mən bu klinikanı daha genişlərə bilər, otaqların sayını artıra bilərəm. Birinci mərtəbələrdə heç bir səhət qoyulmamalıdır. Faktiki olaraq, əgər mən bir bu şəxs kimi fəaliyyət göstərmək istəyirəmsə, mənim icra hakimiyyətinə sualım var. Nəyə görə bizə rədd cavabı verirlər? Nəyə görə onlar yaşayış sahəsinin işığı bağlanmış və hal-hazırda yaşayışa yararlı olmayan evin qeyri-yaşayış sahəsində keçinməyə bizə mane törədirlər? Mən dəfələrlə biz BTI-yə getmişik. BTI-dən bizi göndərirlər, siz icra hakimiyyətindən sərəncam götürməlisiniz. Lakin sərəncamın verilməyi müşkülə çözülübdür. Bəli, mən xahiş edirəm, icra hakimiyyətindən nümayəndələr gəlsin, gəlsinlər evə baxış keçirsinlər, görsünlər ki, bizim evimizin hal-hazırda bir hissəsi artıq mənim istifadəmdədir. Mən notarial qaydada bunu həll eləmişəm 2016-cı ildə. Klinikanı çox əziyyətlə yəni genişləndirmək istəyirəm. Ərsiyə gətirmişəm. Ərsiyə gətirmişəm. Bəli, indi də böyütmək istəyirəm. Səhət qoyurlar, hər tərəfdə yəni mən bu maniyələrlə rastlaşa-rastlaşa mən ruhdan düşürəm. Amma mən savadlı, bir ziyalı xanım olaraq mən istəyirəm. Bugünkü gün mən, hələ ki mənim enerjim var, mən arzularım var. Mən nəyə görə ya mənim həyat yoldaşım, biz üç övlad valideyniyik. Biz üç övladı ayağa qaldırmaq üçün biz özümüz nümunə olmalıyıq. Mən ziyalı xanım olaraq, əgər mən bütün işlərimi keşmə-keşlə, ruhdan düşə-düşə eləyirəmsə, nəyə görə mən bu maneələrə rast gəlməliyim? Xahiş eləyirəm, icra hakimiyyəti bizim qeyri-yaşayış sahəsinə, evimizin, mülkümüzün keçirilməyinə sərhəd qoymasın. Yəni, əgər hal-hazırda gördüyünüz bu binanın üstünə, bax bu balkona icra hakimiyyəti sərəncamı qaraj üçün verib, sərəncamı veribdir, özgənin balkonuna, damına çıxıb orada sərəncam veribdir. Hansı hüquqlarla icra hakimiyyəti bunu eləyə bilir, amma mənim öz şəxsi mülkümü, yoldaşımın adında olan evi mən qeyri-yaşayış sahəsinə keçirə bilmirəm. Nədir bu səhv? Səbəb nədir? O, qaranlıqdır evlərimiz. Mən o qaranlıq otaqlardan yardımcı sahələr kimi, klinikanın bəzi yardımcı sahələri kimi istifadə edəcəm. Sənədləşdirin. Əgər mən səhv eləmişəmsə, mənim səhvlərimi siz düzətməlisiniz. Siz mənə göstəriş verməlisiniz ki, bəli, siz 2016-cı ildə yoldaşınız tərəfindən sizə verilən notarial qaydada kağızı gərək bizə təqdim eləyərdiniz. O mənim səhvimdirsə, bu neçə ildə icra hakimiyyətindən bir dəfə gəlib, bu iki ildə heç kəs gəlib maraqlanmıyor. Ümumiyyətlə görüşə bilmişsiniz mi? Xeyr, xeyr, görüşəndə biz sizə yazılı şəkildə cavab verəcəyik, söylüyürlər. Ona görə mən xahiş edirəm. Və yazılı şəkildə rədd cavab almışsınız, değil mi? Bəli, rədd cavab almışam. Ona görə mən bilmirəm, mən hansı qanun işləri görürüm. Əgər mən icra hakimiyyəti onu səbəb gətirmədən, heyif ki, kağızlar burada yoxdur, mən onu səbəbini bilmək istəyirəm. Siz indiyə kimi bizdən icazə almadan oranı klinika kimi istifadə edirsiniz, amma mənim klinika kimi istifadə elədiyim yoldaşımın adında olan evin ancaq yardımcı otağı, onu koridora qatmaq üçün, biz giriş qapısına qatmaq üçün istifadə eləmişik. Biz otaqlardan hələ heç birini
istifadə etməyə nail olmamışıq. Çünki sizdən biz ancaq rədd cavabı alırıq. Ümumiyyətlə Miri müəllim oldu da, bəli eləmə. Miri Həsənov. Həsənov. Sizcə ona bu səlahiyyəti kim verir? Yəni hər kim olursa olsun, vəzifəsi nasıl olmayaraq, qanun çərçivəsində hərəkət etməlidir. Və bu səlahiyyətləri kim verir ona? Mən onu deyə bilmərəm. Əgər icra hakimiyyətindən asılı olan sərəncamlardırsa, yəni ancaq BT-nin ixtiyarı yoxdur sərəncam verməyə. Əgər icra hakimiyyətinin səlahiyyətində sərəncam varsa, deməli bunun bütün başında duran məmurlarımız, onlar da gəlsinlər sənədlə yoxlasınlar. Necə ola bilər ki, onun adında olmayan dam sahəsi birdən-birə texniki pasporta çertyoja salınır. İcra hakimiyyəti olsa da belə, o da vətəndaşları, sahibkarları incitməməli. Yəni, qanun çərçivəsində addım atmalıdır və baxılmalıdır hər bir işə. Allah köməyimiz olsun. İş məhkəmə prosesindədir. Məhkəmə prosesindədir. Apellyasiya məhkəməsinə vermişik. 28-i fevral apellyasiya məhkəməsi davam eləməlidir. Amma mən, yəni bundan sonraki mənim və mənim həyat yoldaşım Nəcəf Ələkbərin məqsədi bizim birinci mərtəbədə olan yararsız hala düşən mülkiyyətimizin tamamilə qeyri-yaşayış sahəsinə keçməsinə sərəncamın almalısı. Yəni biz o lazım olsa icra hakimiyyətini də məhkəməyə verəcəyik. Çünki əgər qanunlu şəkildə bizim ərizəmizə rədd cavabı gəlirsə, deməli mən yüksək distansiyalar, bizim də qanunlarımızın keşiyini çəkən orqanlarımız var. Mən tələb eləyəcəm bizim yaşayış sahəmizə gəlib baxış keçirilsin və oranın qeyri-yaşayış sahəsinə keçirilməsi üçün sərəncam verilsin. Bir də biz bu yaxın günlərdə müraciət elədik bizim evimizin sahəsinin ölçülməsi üçün. Deməli, 50-ci ildə bu evin köhnə çertyojunu biz apardıq ki, yenilənsin. Çünki ağlay vurulandan sonra pəncərələrin qarşısında haradasa 40 sm önə qabağa çəkiblər o pəncərələri. Bunu bizim əlimizlə yox, dövlət səviyyəsində ağlay vurulan vaxtı olubdur. Gəlib, ekspert gəlib ölçünü yenə də köhnədən qalan 50 kvadrat yazıblar. Mənim evim hal-hazırda məhkəmə prosesində İlham Xudiyev cənabları tərəfindən ölçü aparılarkən 138,1 kvadrat metr olan sahə nəyə görə bugünkü gündə BTE tərəfindən bizə yeni çıxarış verilibdir. O yeni çıxarışda 49,3 kvadrat yazılıb. Yəni kəsilib, əksik yazılıb. Əksik yazılıbdır. Deməli, koridor sahəsi yazılmayıb orada. Və nə səbəbi göstərirlər? Orada havam yazılmıb. Deyir ki, arxivdə budur. Mən deyirəm, əgər arxivdə bu sənəd bu cür yazılıbsa, axı bugünkü gündə siz ekspertə vaxt ayırırsınız. Hı. O ekspert gəlir, əlində ölçü ilə gəlib o evi ölçüyə almalıdır. Yəni burada, bilirsiniz necə, evlərin kvadraturasının gizlədilməsinin mən səbəbini başa düşə bilmirəm. Aydındır. Nəyə görə evlərin kvadraturası yeni çıxarışla, yeni texniki pasport verilməyib bizə? Mənim yoldaşım təkidlə köhnə texniki pasportun şəkillərini alıbdır və orada göstəribdir ki, axı burada bu çertyojda bizim hamam var, bizim girəcək qapı var, koridor var. Necə ola bilər ki, bir otaqdan o biri otağa gedəndə bu aradakı koridor hesablanmasın? Yəni, bilirsiniz necə, biri-birindən asılı olaraq bu məmur öz başınalığı mən demək istəmirəm. Biraz o söz məni özümü də incidir. Çünki mən də dövlət qoruqçusuyam. Amma qanunlarımızın işləməyini istəyirəm. Nəyə görə mən yaşadığım evi dövlətdən gizlətməliyim? Nəyə görə mənim evimin daxili 96-cı ildə algı satqı yolu ilə və çertyojda verilmiş 138,1 kvadrat metr sahə indi BTE tərəfindən, onlar tərəfindən göndərilmiş ekspert köhnə kompüterdə köhnə kvadraturanı açıb həmin kvadratura ilə mənə yeni çıxarış verir. Yəni bunların hamısını mən bugünkü gündə siz sağ olun ki, işıqlandırırsınız. Bəlkə də məndən sonra bir çox insanlar da mən onları yəni ki, necə deyim, qanunlarımızın keşiyində durmağa çağırıram.
Bütün orqanlar yəni qanunlu işləsin. Qanunlu işləsin, qanunlarımız işləsin. Nəyə görə? Bilirsiniz necə? Şəxsən mən belə fikirləşirəm ki, əgər bu binalar köhnə binalardır. Bu binaların nə vaxtsa söküntü məsələsi gələndə, təbii ki, indi ağlayla üzlənib tam onların daxilində nə baş verir? Onu plan, qosplan var, dövlətimizin planı var. O plan əsasında bu binalar yavaş-yavaş sökülüb yeniləri ilə əvəz olunur. Deməli, burada maraqlı şəxslər var ki, kvadraturaları az yazsınlar, insanların mənafeyinə qarşı çıxsınlar. O kvadratura ilə də həmin vaxt gəlib çatanda bizi incitsinlər.